Mədə və bağırsaq xəstəliklərini götürən təbii qidalar və ijoqanı necə təbii yolla müalicə etmək olar? Mədənin yanma hissi mədə turşusunun mədədən geri axını zamanı meydana gəlir. Klassik üsulla biz mədəmizi dərmanlar yoluna müalicə edirik, amma bu dərmanlar fayda vermir. Və bu dərmanlar nə edir? Mədənin turşuluğunu sadəcə azalmağa kömək edir. Bu da öz nəticəsində əks təsirə gətirib çıxardır. Tez-tez bağırsağın infeksiyalarının əmələ gəlməsinə səbəb olur. İçdiyimiz dərmanlar, kalsium, magneziyum, dəmir, B12 kimi vitaminləri udulması kəskin şəkildə azalır. Bəs mədə xəstəliklərini və mədə yanmasını necə təbii yolla müalicə edək? Mədənin selikli qişasını bərpa etmək lazımdır. Qida rejimini qaydasına salmaq lazımdır. Aclı, qızarma yeməklərdən uzaq durmalısınız. Şirin, qazlı sulardan uzaq durmalısınız. Şokoladlardan uzaq durmalısınız. Şirniyyatlardan, popkorn, çipsi, duzlu püstə, fıstıq, kukuruzlar, süni qidalar, peçeniler, kofe, alkohol içkilərdən və energetik içkilərdən uzaq durmalısınız.